Bakıda güclü küləyin törətdiyi fəsadlar nəticəsində bir neçə avtomobil əzilib. Oxuaz xəbər verir ki, ötən günlər müşahidə edilən küləkli hava şəraiti paytaxtın bir neçə rayonunda fəsadlara yol açıb. Belə ki, Nizami rayonu Nuriyev küçəsi ev 67 anın üz örtüyünün bir parçası güclü külək səbəbindən qoparaq İbrahim Alışova məxsus Skoda markalı avtomobilin üzərinə düşərək şüşəsini sındırıb. Bundan başqa küləkli hava səbəbindən Yasamal rayonu ərazisində də analoji hal olub. Rayonun Abdullayev küçəsi 4 ünvanında dəmir hasar aşaraq Aqil Abdullayev məxsus BMW markalı avtomobilin ön hissəsini əzib. Daha bir hadisə isə Xətai rayonunda qeydə alınıb. Rayonun Quliyev küçəsində Bakı şəhər sakini Murad Hüseynliyə məxsus yeni tikilinin 300 metrlik dam örtüyü Sərhan Abdullayev məxsus Qaz 24 markalı avtomobilin üzərinə düşərək əzib. Qeydə alınan 3 hadisə zamanı xəsarət alan olmayıb.